Həyat film kimi qısa olsa da, yaşamaq, nələrəsə nail olmaq həmişə filmlərdə kimi asan olmur. Zirvələr yox deməyə bacaranlar üçündür. Bu zirvəyə gəlib çıxma səbəbim bundan 6 il əvvəl həyatın sınağına iradə göstərib yox deməyim oldu. Biz rayon insanları idik. Kasıb, amma da havası kimi təmiz rayon insanları. 6 il bundan əvvəl kiçik bazım universitetə daxil olmuşdu. Atam bizi götürüb şəhərdə kirayə tutduğu bu evə gətirmişdi. Deyirdi ki, qızımı şəhərdə sahibsiz qoya bilmərəm. O məktəb bitirənəcəm, mən burada sürücülük eləyərəm. Bitər doğanarıq. Zamanla sənə də bir iş taparıq. Hələ ki, iş tapa bilməmişdim. Evdə oturmaqdan sıxılırdım. Şəhərdə tanıdığım paytuşum yox idi. Məhəllədə iki həmyaşıdım var idi. Onlar bütün gün həyatda oturub deyib külür, sigaret çəkirdilər. Bir gün onlara yaxınlaşıb tanış oldum. Birinin adı Vasif, digərinin isə İkin idi. Qəribə oğlanlar idi. Niyəsə keçib gedən əksər qız gəlinin arxasından xoşa gəlməz sözlər deyirdilər. Birazdan yanlarına adına Samir dedikləri başqa bir oğlan da gəldi. Heyrətlə baş verənləri izləyirdim. Artıq bunların narkotik aləticisi. Samirin isə narkotik satıcısı olduğundan əmin idim. İlkin əlindəki zəhrimardan iki qullan vurub, mənə uzadanda donub qaldım. Elə bir nağıllarda kimi iki yol ayrıcındaydım. Ya itirən tərəfə, ya da işıq gələn tərəfə getməliydim. Bunlardan işıq gəlmirdi. Bunlar itədiyi tərəfə getsəm, ailəmin ümidlərini, özümün gələcəyini məhv edəcəkdim. Qərar verməliydim. Bunları mənə uzatdığı sonu, uçurum olan bu yolu nə Allah, nə də cəmiyyət bəyənmirdi. İradəmi topladım və bu alçaq əyləncəyə gələcəyimi qurban vermədim. Uzaqlaşdım onlardan. Qaçaraq evə çıxıb anamgilə və bütün əşyalarımızı həyətə düşürdüm. Sonra atama zəng edib, gəlib dərhal bizi buradan aparmasını rica etdim. Yolda atama səbəbi deyəndə üzümdən öpüb afərin dedi. İlk fürsətdə polisə zəng etdim. Ünvanı və narkotik satan Samirin adını bildirərək öz vətəndaşlıq borcumu yerinə yetirdim. İndi mən o doğru seçimin bəhrəsini görməkdəyəm. Valideynlərim də, yaxınlarım da məndən fəxr edir. Keçən il kriminal xəbərlərdə gördüm ki, cəmi bir həftə yaşadığım o məhəllənin uşaqlarının ikisi də narkotik vasitələrindən istifadəyə görə həbs ediliblər. İlkin də Vasifin hərəsinə 5 il iş kəsilib. Ayda bir dəfə Allah rızasını İlkin kədərdən ifriz olmuş kimsəsiz anasına baş çəkir, ərzaq aparıram. Oğul dərdindən dizi qıvrılmış arvad əlil arabasına məhkumdur. Əlbəttə ki, o məni tanımır. Demişəm ki, oğlunuzun köhnə bir dostuyam. O günü biz yenə o qadına ərzaq aparırdıq. O məhəlləyə çatanda küçəyə xeyl adam toplaşmışdı. Əlil arabasında arxası bizə sarı olan bir qadın görəndə bildim ki, bu İlkin anasıdır. Başımı döndərib əlli arabasındakı qadına baxanda diksindim. Ağlayan bu qadın İlkinin anası yox, öz anam idi. Əyilib meydin üzünü açdıqda yenidən şok yaşadım. Yerdəki meyit mən idim. Yeah.
Məlum imtihan günü iradəmi cəmləyib, yox deməyə bacarmamışdım. Bu gördüyünüz isə, yox deməyə bacarsan, sahib ola biləcəyim həyatım idi. Əsl həyatım o gün iki qullam tüstüdən alovlanıb kül olmuşdu. Mənim dərdindən ürəyə partlayıb bölmüş, anam ifriz olmuşdu. Bacımın aqibətindənsə xəbərim yoxdur. Dağılmış yuvamızın uçqunları altında nəzarətsiz qalan bacım baş götürüb evdən qaçmışdı. Artıq öz həyatımı reisdən çıxarmışdım. Narkotikin dözülməz ağrıları məni oğru, yalancı etmişdi. O gün etdiyim iradəsizliklə, mən təkcə özümün yox, xoşbəxt ailəmizin də qatil olmuşdum.